İşğaldan azad olunmuş ərazilərdə abidələrin elektron xəritələri hazırlanıb. Tarix və mədəniyyət abidələri barədə məlumatlar Qarabağ rəqəmsal geoinformasiya sisteminə yerləşdirilib. Mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin yaydığı məlumatda bu əksini tapıb. Bildirilib ki, Şuşa qoruğunun fəaliyyəti üçün tələb olunan hüquqi və digər sənədlərin layihələri hazırlanaraq təsdiq üçün təqdim olunub. Şuşa şəhərindəki abidələrin inventarlaşdırılması tam başa çatdırılıb. Bərpa təlimatının hazırlanması təmin edilib. Ötən ilin 15-i işğaldan azad olunmuş ərazilərdə abidələr olmaqla 110 pasport layihəsi təsdiqlənib. Hazırda isə 155 abidənin pasportu və 108 abidənin mühafizə zonası üzrə sənədlərin təsdiqlənməsi ilə bağlı müvafiq işlər görülür.